Təbii ki, gün ərzində bizim efirlərimizi izləyənlər və sizlər və başqa telekanallarda görənlər mənim tərəfimdən ən az eşidirdilər ki, bu raket bu raketlərdən deyil. Bu qitələrarası raket deyil. Bu gün axşam Rus füreri Rusiya ictimaiyyətinə müraciət edəndə özü boynuna aldı ki, raket adı da Areşkindir, Areşnik, yəni Areş bilirsiniz də nədir, qozaq adı. Bax belə, çünki onun dediyi və dönəndən sırağa gündən bizi, nə bilim, bizi yox elə hamının, dünya ictimaiyyətinin, media məkanının hamısının yazdığı kimi, ay nə bilim, Rubej gəldi, ay qitələr arası balistik raketlərdən istifadə edib, nə bilim, 50 ton çəkisi var filan. Mən sizə demişdim, mən dağıntıları gördüm, şəkillərin, çəkilişlərin və dəqiqə dedim ki, əziz dostlar, nəsə burada xaltura var, nəsə burada yalan var. Çünki ola bilməz, yəni ən zəif, o tipli raketlərin ən zəifinin daşıdığı güc 1 ton 200 kiloqram partlayıcıdır. Onun qabağında durmaq olar, tutaq ki, atılarsa. Yəni yalandır, hətta bunlar deyirdilər ki, güya, deməli, bu dəfəki bu atılan cüyada, cüya atılan 1 ton 800 kiloqram. Ona görə mən deyirdim ki, onun blokları boşdur. Blokları boşdur. Yəni, onu dağıdıcı, patlayıcı daşıyan blokları boşdur. Ay Allah, mən gec olmuşam telefonların əlindən. Gələn xəbərlərim. Deməli, bax belə, yəni Rus füreri özü boynuna aldı və bu nə deməkdir, dostlar? Bu deməkdir ki, Rusiya tərəf indi bu belə addımları ilə qorxudur və bu dəfə bir vacib məsələ baş verir. Bu dəfə Putin özü özdiliyinə Ukrayna tərəf bizə Bryansk və Kursk vilayətlərinə zərbələr endirir Amerika silahları ilə. Görün, bunu nə qədər yandırıbsa özü çıxıb deməyə məcbur oldu. Bəli, biz yaxşı bilirik ki, bizim göndərdiyimiz silahlar daha dəqiq silahlardır, daha öldürücü silahlardır və əgər bir atəş, bir hədəf əgər atılıbsa deməli dəyib, %100 dəyib və mən bir daha təkrar edirəm, dəyərli dostlar. Ona Putinin şərti bağ evi də deyirlər, Marino-dakına, yəni dönənləri Kursk vilayətində, Rilsk rayonunun Marino kəndində yerləşən onun iqamətgahları. Və orada 3 Şimali Koreyalı generalın olduğu və 108 Çinli Rusiya zabitlərinin olduğu, o cümlədən Şimali Koreya əskərlərinin olduğu %100 məlum idi. Və onların bir hissəsi bunkerdə qalırdı. Dünənləri, ora göndərilən, biləsiz, dünənləri 12 ədəd Ukrayna tərəf Storm Shadow raketlərindən istifadə edib. Onun ikisi Krasnodar vilayətinin Yeysk şəhərinə atılmışdı. Onun hələ də biz nəticələrini bilmirik. Düzü, bununla bağlı hələ belə bir, necə deyək, təsdiq olunan mənbələr yoxdur. Amma 10 ədəd, özdə onlar 2-2, qoşa-qoşa yoxsullar. Biri çatır, obisi deyir, biri çatır, obisi deyir. Bax belə, onlar deməli həmin o Marino-dakı bunların komanda məntəqəsində, Kursk əməliyyatın həyata keçirən komanda məntəqəsində dəymişdir. Ona görə Rus süreri günləri çıxır və bildirir ki, yəni ki, güya ki, bax, siz elədiniz, ona görə biz məcburuq. Yəni, bilirsiniz, nəyə işarədir bu? Etməsəz, biz də etməliyik. Çünki başa düşür axı ki, onların bütün obyektlərin, bütün Rusiyanın o vəziyyətdə deyil, axı götürsün bu dəqiq o bazaların yerini nətər dəyişsin. Hara da aparsın ki, o bazaların? 250 ədəd bizdə olan silahların çatdığı 250 obyekt Ukrayna silahlı qüvvələrinin stolunun üstündədir. İndi bir saada vuracaqlar, bir günə, bir həftəyə, 10 günə, bunu heç kəs deyə bilməz.